Zaqatalada KOB Dostu ofisinin açılışı olub. Bugündən fəaliyyətə başlayan Zaqatala KOB Dostu Şəki Zaqatala İqtisadi rayonu üzrə sayca üçüncüdür. KOB Dostu rayonda yeni sahibkarlıq subyektlərinin yaranmasına, mövcud KOB'ların inkişafına dövlət dəstəyini, o cümlədən kiçik və orta biznesin inkişafı agentliyinin xidmətlərini yerində təmin edəcək. Tədbirdə KOBYA'nın sahibkarlara göstərdiyi dəstək və xidmətlər. KOB Dostu mexanizmi ilə bağlı məlumatlandırıcı filmlər nümayiş olunub, sahibkarların sualları cavablandırılıb. Sayca artıq 29-cu KOB Dostu şəbəkəsinin fəaliyyətinə başladıq və bildiyiniz kimi KOB Dostu şəbəkəsi bütün regionlarımızdan təmsil olunacaq və hesab edirəm ki, sahibkarlar tərəfindən rəğbətlə qarşılanır və əsas vəzifəsi ondan ibarətdir ki, daimi sahibkarlar ünsiyyətdə olsun, onların problemlərini yerində həll etsin, onların təkliflərini dinləsin. Ümumiyyətlə, KOBYA'nın fəaliyyəti sahibkarlara qarşı əsassız yoxlamaların qarşısının alınmasıdır.